Salam əziz izləyicilər. Zabrat qəsəbəsində yolun qırağında. Deməli bu yoldan avtobus gedir. Yəni yola yaxın məsafədə yerləşir. Vay be. Həyəti. Qarajına iki maşın rahatlıkla daxil olabilir. Yani yeri gördüğünüz gibi çok genişdir. Əlavə aşağıda köməkçi otaqlar var. Düzdə onlar hazır deyil. Ama düzeldir, istifadə edemiyorlar. Ev 15 taşın üstünde dikilir. Yani diğer evlerle məsafə saxlanılır. Düz evin kapısından avtobus gelir. Buraya evin giriş sesi. Buraya evin mətbəxti. Zalı, sal gördüğünüz gibi çok genişdi. Bu evde ümumi 100 kvadratdır. 10-10 tikilib. Buraya yataq otağıdır. Bu ise diğer otağı. Bu evin home tuvaleti. Yola yaxın ərazidə Sabrat qəsəbəsində 3 otaq. Qiyməti 72 min manatdır. Real alıcılara qiymətdə indirim ediləcək. Əlavə məlumat üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. İzlediğiniz için teşekkür ederim.